Amerika'da 10 saat işləyib özünüzə Apple Watch ala bilərsiniz ya da ki 200 saat işləyib aylıq evin kirayə pulunu verə bilərsiniz. Əslində belə müqayisələr, yəni belə qiymətə baxmaq düzgün sayılmır və belə hesablamalar düzgün deyil. Nəyə görə? Birincisi ona görə ki, nəyinsə qiyməti çox ucuz ola bilər və nəyinsə qiyməti çox baha ola bilər. İkincisi isə əgər biz xərclər barədə danışırıqsa, biz onlarla faktora nəzər almalıyıq. Yəni burada ştat, hansı şəhər, orta gəlir, ümumiyyətlə vergilər, məhsulun keyfiyyəti və s. Nəysə, gəlin çıxaq çölə, başa salın. Hər kəs salam, mənim adım Abdurrəhmandır və siz Amerika Dağılır kanalındasınız. Bugünkü videoda Amerikada xərclər barədə danışacağıq. Daha doğrusu, bizim ailə bir ay ərzində nəyə və nə qədər pul xərcləyir, o barədə danışacağıq. Ondan əlavə, hər dediyim kateqoriyada gedib sizə qiymətləri də göstərəcəm ki, başa düşəsiz dediyim rəqəmə nələr daxildir. Yəni, tutaq ki, ərzaq barədə danışıramsa və deyirəmsə orada $300 xərcləyiriksə, gedib qiymətləri göstərəcəm ki, başa düşəsiniz ki, həmin o $300 nə daxildir. Odur ki, videonun sonuna qədər izləyin, kanala hələ də abunə olmamışsınızsa, elə indi abunə olun, videonu like edin və başlayaq. İlk öncə istəyirəm sizə bizim ailə və yaşadığımız yer barədə biraz məlumat verin. Bizim ailə 3 nəfərdən ibarətdir, mən, yoldaşım və 3 yaşlı qızım Nəzrin və yaşayırıq Kaliforniya ştatının Foster City şəhərində. Bura Silikon Vadisinin ərazisi sayılır və Amerikada bura San Francisco Bay Area deyirlər. Bay Area, yəni San Francisco körfəzinin ətrafı və bura New York və Los Angeles ilə birlikdə Amerikanın ən bahalı şəhərləri sayılır. San Francisco şəhərində 2 nəfərlik ailənin ortaq illik gəliri $126,000-dır. Bunları nə üçün deyirəm? Çünki videonun qalan hissəsində eşitdiyiniz rəqəmlər sizə çox gələ bilər və əgər sizə başqa ştat və yaxud başqa şəhər maraqlıdırsa, sonda alınan rəqəmdən kirayə pulunu çıxın, öz tapdığınız evin kirayə pulunu üstünə gəlin və ümumi rəqəmdən təxmini 20-30% çıxaraq xərclərinizi hesablaya bilərsiniz. Onu da qeyd edim ki, bu rəqəmləri mən yəni havadan götürmürəm, mən Azərbaycanda olanda belə bütün və gəlir və xərclərimi qeyd edirdim. Onda Manify proqramından istifadə edirdim və gündə 30 qəpik, 20 qəpik olsa belə yəni hamısını qeyd edirdim və ayın sonunda bilirdim ki, nəyə nə qədər pul xərcləmişəm. Burada Mint proqramından istifadə edirəm, çünki orada bir-bir yazmağa ehtiyac yoxdur. Artıq bank kartlarım hamısı həmin tətbiq etməyə qoşulubdur və nəyə pul xərcləsəm, avtomatik olaraq həmin kateqoriya, həmin xərc düşür. Və ayın sonunda yenə baxa bilirəm ki, nəyə çox pul xərcləmişəm, nəyə az xərcləmişəm, nəyə azaltmaq lazımdır, nəyə çoxaltmaq olar. Bu videoda deyəcəyim rəqəmlər isə avqustdan bəri olan hesablamalardır. Yəni onların ortaq aylıq məxrəzini çıxardıb sizə bugün hamısını deyəcəm. Xərclər arasında ilk yeri tutan əlbəttə ki, kirayə qiymətidir, yəni evin qiyməti. Biz ilk ildə $2,790 ödəyirdik, yəni bir illik müqaviləmiz var idi və aylıq $2,790 ödəyirdik. Bu il qutarandan sonra artıq müqaviləni yenilədik və hal-hazırda $2,910 ödəyirik. Bizə ilk qutaranda özləri müqaviləni yenilədilər, göndərdilər və orada qiymət $3,100 idi və mən e-mail yazdım ki, qiyməti biraz aşağı salsınlar və saldılar, yələdilər $2,910. Yəni $2,910 təkcə kirayənin puludur. Ondan əlavə kommunal və işıq pulu da var və internet sayılan onları da indi deyəcəm. Deməli, biraz qiymət salmaq barəsində danışmaq istəyirəm. Yəni burada ümumiyyətlə qiymət salmaq normal bir şeydir. Yəni şirkətə də bu sərf edir. Çünki təsəvvür edin, $3,000-lıq evdir aylıq. Və siz bir ay siz çıxdınız, oranı təzdən biraz remont eləmək lazımdır, divarları kraskalamaq lazımdır, nəsə xarab olubsa onları düzəltmək lazımdır və bu əlbəttə ki, hamısı xərc tələb edir və vaxt tələb edir. Onlara isə sərf eləmir ki, ev boş qalsın, ona görə onlar qiyməti biraz aşağı salırlar ki, siz müqaviləni artırıb, yəni yenə də burada yaşamağa davam edəsiniz. Okey, $2,910 kirayə aylıq pul ödəyirik. Ondan əlavə $220 kommunal xərclərə ödəyirik. Kommunala nə daxildir? Bu isti su, soyuq su, kanalizasiya, zibillər, ümumiyyətlə apartment kompleksinin ərazisinin təmiz saxlanması və s. Yəni belə-belə şeylərdir. Ona ortalama hardasa aylıq $220 ödəyirik. Ondan başqa işığa aylıq $100 ödəyirik. Qış ayları bu çox olur. 150-160. Qış aylarında bu çox olur, yəni 150-160 təxmini belə, yayda isə 60-70 belə olur, yəni ortalama hardasa aylıq $100 ödəyirik işığa. Bizim binada qaz yoxdur, ona görə qaza pul ödəmirik. Ondan əlavə internetə saniyədə 100 megabit üçün $60 ödəyirik və bütün evlər sığorta olunmalıdır, sığortaya da aylıq $10 ödəyirik.
Ümumi evə bizim aylıq 3300 dollar xərcimiz çıxır. Dediyim kimi, burada qiymətlər çox yüksəkdir. İndi isə gəlin keçək evə və sizə digər ştatlarda və şəhərlərdə olan qiymətləri göstərim. Okey, gəldi evə. İndi isə gəlin keçək, keçən videoların birində dediyim ev axtarmaq saytlarının birinə, zillow.com-a. Yer gəlmişkən həmin videoya baxmamışsa, Amerikada ev tapmaqla bağlı videoya baxmamışsa, buradan keçid edib həmin videoya baxa bilərsiniz. Yəni orada bütün suallara cavab vermişəm. Yenə də suallarınız olsa, əlbəttə ki, şərh hissəsində yazın. Keçək həmin sayta və burada elə ilk olaraq elə bizim yaşadığımız şəhəri yazaq. Foster City. Foster City, California. Okey, burada satdıq evlərin qiyməti göstərilir. Bu qırmızı rəngdə gördüyünüz satdıqdır. Məsəl üçün 1 milyon 190 minə, 1 milyon 590 minə. Yəni görürsünüz burada rəqəmləri. Gəlin bunları dəyişək kirayəyə. Məsəl üçün burada görürsünüz for sale yazılıb. Buradan basırıq, seçirik for rent. Okey. Price-ə dəymirəm, yəni özü nə varsa onu göstərsin. Bed and bath seçirəm ki, bir otaq, yəni bizim bildiyimiz iki otaq. Yenə də o videoda o barədə danışmışam. Yəni bir qonaq otağı, bir yataq otağı. Və fərqli bir hamam tualet seçək. Yəni ki, birdən çox olmayacaq, onsuz da bir otaqlıdır. Apply edirik və bu Foster City-də görürsünüz, bu Foster City-dir. Gəlin, ümumiyyətlə sizə bu hissələri göstərim. Xəritəni biraz uzaqlaşdırım. Baxın, bura San Francisco'dur. Bura San Jose'dir, aşağı. Bura biz yaşadığımız yerdir, Foster City. Bura həmin o San Francisco Bay Area deyirdim. Bura hamısı o sayılır. Yəni San Francisco körfəzinin ətrafında olan ərazi. Silikon vadisi də təxmini bu hissədir. Bax, bu hissə. San Jose ilə San Francisco'nun arasında. Deməli, qoyduq bizim ərazini və gəlin yaxınlaşdıraq. Biz qaldığımız buradır. İndi görürsünüz ki, bu finished-dir, yəni mebelli evlərdir. 3400-dən başlayır. Biz artıq ikinci ildir deyənə, bizdə nisbətən ucuzdur. Gəlin başqa birini seçək. Nə bilim, tutaq ki, 2400-ə burada var bir dənə ev. Gəlin baxaq görək necə evdir. 65 kvadrat belə bir evdir. 65 kvadrat. İçində hamam tualet deyirəm. Paltar yanı, qurudan da var. Yəni, belə bir evdir. Normal bir evdir 2400 dollara. 2400-dən başlayır, yəni. Əslində, bunlar biraz aldadıcı edirlər. Yəni, 2400-ə olan hansısa bir parkovkaya baxan və yaxud yeri yaxşı olmayan evdir. Yəni, amma ən azından başlayır da həmin qiymətə tapmaq olar. Tutaq ki, burada 16 dənə ev var, başlayır 2551-dən. Gəlin, indi bu knopkanı basaq və tək Foster City-yə yox, ümumiyyətlə Bay Area-ya baxaq qiymətlərə. Görürsünüz, burada məsəl üçün 2000-ə də ev var. 60 kvadrat belə bir ev. Ə, 60 kvadrat. 2000-ə. Gəlin, San Francisco-ya baxaq şəhərin özünə. Şəhərin özünə, mərkəzdə, bura downtown-dur. Burada 3700-ə məsəl üçün. Bu 100% hündür mərtəbəli bina olacaq. Hə, belə bir binadır, görürsünüz belə şəkilləri. 3700-ə square feet yazılmayıb, amma burada 3750 olanı yazılıb, 66 kvadrat. Yəni, belə-belə özünüz axtarın, baxın. Yəni, sizə sadəcə göstərirəm ki, qiymətləri başa düşəsiniz. Tutaq ki, San Francisco-nun qıraq bir yerində. Gəlin, bu arxa tərəflərinə baxın. 2500-ə. Belə bir evdir, 60 kvadrat. İçində kamin də var. Köhnə evdir, görsəndiyi kimi. Amma girişi çox qəşəkdir. Burada lap bahalı hissələr var. Gəlin, sizə onlardan birini göstərəm. Atherton, məsəl üçün, burada. 4900-ə bir otaq. Yəni, bir otaq deyəndə, İbran bir otaqdır, iki otaq. Bir qonaq, bir yataq otağı. 4900-ə. Yəni, ərazisinə görə qiymətlər belə dəyişir. Gəlin, indi tamamilə başqa bir şəhər seçək. Nə biləyim, tutaq ki, Charlotte şəhəri var, Şimali Carolina ştatında. Gəlin, oranı basaq. North Carolina. Gəlin, burada baxaq qiymətlərə. 1500-ə, misal üçün. Bomba kimi də evdir. Yəni, sport salı da var, hər şey də var, baseyn də var. Hər cür şərait də var. 1500-ə. Gəlin, lap bir qıraq yerlərdən baxın. 1300-ə. Bunun şəkilləri yoxdur, yaxşı. 1400-ə. Yəni, demək istəyirəm ki, ştatdan ştata qiymətlər çox fərqlidir. Bura baxın, görün nə qəşəy evdir. 1400-ə. Ümumiyyətlə, evdə, yəni orada bir
evdir, bütün o apartmentdirsə 995'e. 995'dən başlayır bu bir one bedroom, one bedroom. Sonra gəlin nə bilim bir dənə də New York yazaq ya da nə bilim Manhattan yazaq. Manhattan New York 5700'e. 7400'e. Da bu prosta sadəcə bütün şəhərin də yox, dünyanın mərkəzidir. 3700'e. Yəni belə girib özünüz istədiyiniz yeri baxa bilərsiniz. Yenə yəni, dediyim kimi sonda alınan rəqəmdən tapdığınız mən dediyim evin rəqəmini, yəni 3300'ü çıxın və öz tapdığınız evi üstünə gəlin və sonda təxmini olaraq xərclərinizi belə hesablaya bilərsiniz. Xəzlər arasında ikinci yeri tutan əlbəttə ki, ərzaqdır. Ərzaq deyəndə, yəni burada həmsinin yuyucu vasitələri də nəzərdə tuturam. Şampunlar, sabunlar, yəni fərqli-fərqli şeylər, bunları da nəzərdə tuturam. Və buna bizim hardasa ayda 1000 dollarımız çıxır. İndi biraz daha detallı başa salacağım. Deməli, böyük alış-verişi edirik ayda bir dəfə, daha doğrusu hardasa 3 həftədən bir, yəni baxdım hardasa belə düşürdü, 3 həftədən bir düşürdü. Və 500 dollara yaxın aylıq Costco-da alış-veriş edirik. Costco nədir? Costco böyük supermarketlər şəbəkəsidir. Fərqli cəhəti isə odur ki, hər şey nisbətən ucuzdur, amma böyük həcmdə satılır. Yəni tək-tək şeylər satılmır. Hamısı 3, 4, 5 məhsullu qablaşdırmalarda satılır. Oranı sizə göstərəcəm və qiymətləri də oradan sizə göstərəcəm. Həmin o Costco-da alış-veriş etməkdən ötürü illik abunə olmaq lazımdır. Abunə demişdim, kanala abunə olmamışsa elə indi abunə ola bilərsiniz. Yəni yadınıza salıram sadəcə. Hə, belə bir kart lazımdır onun üçün. Yəni bunun üçün də aylıq 60 dollar aylıq deyirəm, illik 60 dollar ödəyirsiniz. Costco-dan başqa isə 500 dollar da təxmini gündəlik, yəni xırda-xırda şeylərə gedir. Misal üçün çörək almaqdır, sok almaqdır və yaxud nəsə xarab olan bir şeylər, meyvələr, göyərti, belə-belə şeyi almaqdan ötürü təxmini 500 dollarımız gedir. Və ümumilikdə bu ərzaq və təmizləyici vasitələrə təxmini ayda 1000 dollar pul xərcləyirik. Okey, gedirik Costco-ya. Gidək, oranı da sizə qiymətdən göstərim. Yəni dediyim kimi ən çox oradan alış-veriş edirik. Yəni böyük şeylərdir, ətdir, kartof, soğan, yəni böyük həcmdə ala biləcəyimiz şeyləri oradan alırıq. Costco həmişə kimi dəlixana, millət. Ümumiyyətlə dostlar, kanal barədə nə fikirləşirsiniz, nə görmək istəyirsiniz, nə yeniliklər istəyirsiniz? Mən istəyirəm bir Telegram qrupu açım, orada nəsə bir community yaradaq ki, bir-birimizə suallarımız olsa onlara cavablandıraq, bir-birimizə nəsə kömək eləyək. Nə bilim, bilmirəm, lazımdırmı, lazım deyilmi? Nə düşünürsünüz siz? Bəzi YouTube kanallara baxıram, nə bilim, çıxırlar belə, telefon tuturlar üzlərinə, danışırlar, danışırlar, axırda da deyirlər ki, dostlar, bu qədər əziyyət çəkmişik, xahiş edirik, abunə olun, neyləyin. Mən ümumiyyətlə xoşlamıram, yəni əziyyəti gözə soxmaq. Onsuz da yəni siz bir nəfər də baxsa videoya, 5 nəfər də baxsa, 1000 nəfər də baxsa mən eyni cürə çalışacağam. Yəni eyni keyfiyyəti qorumağa çalışacağam. Ona görə yəni mən tək sənin üçün, yəni bir nəfər üçün əziyyət çəkmirəm. Hə, yenə deyirəm, yəni istəmirəm ki kimsə düşünsün ki, yəni əziyyət çəkdiyimə görə mənə like eləməyinə, kanala abunə olmaq lazım deyil. Sadəcə kontent özü sizin xoşunuza gəlirsə, sizə bir faydası varsa, ərinməyin də, yəni bir dənə like etmək, bir dənə koment yazmaq, bir dənə kanala abunə olmaq məncə elə çətin bir iş deyil. Yəni onu demək istəyirəm. Əziyyətə görə isə lazım deyil heç kimə. Nə mənə, nə başqasına özünüz bilərsiniz, amma mənə çəkdiyim əziyyətə görə dəyər vermək lazım deyil. Yenə deyirəm, onsuz da mən bunu çəkəsiyəm. Neyse, bu Costco'da parking sapana kadar burası seninle söhbət elədik. Okey, geldik Costco'ya. Dediğim gibi burada her şey, bilmiyorum dedim yoksa yok, burada her şey satılır yani. Mebelden tutmuş, erzak, sonra ne bileyim kab kaşık, telefon, televizör, ne bileyim orada kızıl ziynet eşyaları yani bijuteri, her şey satılır yani. Ne istesen hırda, böyüğü, her şey satılır. Geldik en maraqlı yere. Deməli, kartof 8 dolar 49 sent, 10 pounddur bu boyda, yani 10 pound, yani ki 4 kilo yarım, yani 1 pound 450 gramdır hardasa, 10 pound da eləyir 4 kilo yarım, yani fərqli fərqli var. Məsəl üçün beləsi var 12 dollara, burada artıq 5 pounddur gördüyünüz kimi.
2 pound, yəni 1 kilo yaxın sarımsaq belə 6 dollar 79 sent. Belə balaca zirə pomidorlarına oxşayan pomidor 2 pound 900 gram 7 dollara. Sonra yemiş. Yemişdi görəsən, bu bilmirəm. Mən iniyim. Hə, bu yemişdi, deməli. Hə, 2 dənəsi 6 dollara. Sonra qarpız. Qarpızın qiyməti abi, mini watermelon 8 dollara, deməli bir dənəsi düşür 4 dollara. 2-2-2-dir, belə-belə qarpızlardır bu alaca. Bir dəfə almışdıq, datsız idi, yəqin ki sezon deyildi, yəqin ki indi datsızdır. Sonra belə-belə pomela 13 dollar, 8 pound, o da eləyir artıca 4 kiloya yaxın. Limonlar, deməli 5 pound, 2 kilo yarıma yaxın, 8 dollara deyil bu boyda. Bir dənə ananas 4 dollar. Belə bir ananasdır misal üçün. Sonra qutu-qutu burada mangolar var. Deməli 6 dənə mango 8 dollar. Deyə belə bir qutuda. Nar. Nar bahadır yeri gəlmişkən 22 dollara belə bir qutu içində 6 dənə nar. Kiwi 9 dollara 1 kiloya yaxın. Deyə belə. Sonra mandarin də amma bu qıraqdan düşübdü bura. Deyə belə 2 kilo yarım mandarin belə bir cığarada paketdə 8 dollara. Alma. Deməli 2 kiloya yaxın belə bir qutuda, bu gün çıxarda biləcəm. Hə, belə bir qutuda içində hardasa nə bilim 1 2 3 4 5 6 10 dənədir hardasa. 9 10 dənədir. 14 dollara. Fərqli-fərqli var. Məsələn 8 dollara da var. Yenə də 2 kiloya yaxın alma. Burada 9 dollara da var. Sonra bananlar. Kilo yarım banan 2 dollar 50 sent deyə təxmini. Belə bilmirəm nə qədər olar bu. Hə, 3 elə beləsidir, bu boydasıdır. Green seedless grapes, yaşıl tumsuz üzümlər 6.49, yəni ki 6 dollar 50 sent. İndi baxın da özünüzdə qiymətlər orada 6.99, 7.99 qabağında da hamısı var. Sonra black seedless, o da qara olanlar 7.99-dur. Sonra raspberries, hə bunlar şeydir, malinalardır deyəsən. Deyə belə, hə raspberries, bu da 6 dollar. Deyə bu boyda, qutuda. Deməli belə bir pisox 4 kilo yarım. 4 kilo yarım. 7 dollar 60 sent. Deməli bu sour cream ya smetandır. Deyəsən smetana almalıdır, 5 dollara bu boyda. Üstündə yazılıb kilosu 1.36. Yağlar, kərə yağı gedir də bunlar deyəsən. Qiyməti 15 dollar. Nə qədərdir? 3.5, haradasa 2 kilo, 1 kilo yarım da belə. Belə orqanik tomatdır, içində 8 dənə şeydir, banka fason 8 dollara. Deməli belə içində 5 dənə olan avokado 6 dollar 79 sent. Deməli belə çiyələklərdir. Bunda qiyməti 14 dollar. Məsələn, bu da cheddar 10 dollara. Sweet onions 5 pound. Bu yəqin ki, sweet bu yazılıb. Deyə bu boyda. Bu boyda soğan 6 dollara. Yox, yox, bu red onionsdur. Bu 9 dollardır, bu pisidir. 6 dollar olan budur. Beləsi. Bu 6-dır, bu opsiyal isə 9-adır, bu red, qırmızı soğanlar. Burada bir də var, organic yellow. Bu da 10 dollardır. Və bu boydası. Ha, yekə qarpız da var burada, dənəsi 9 dollara. Belə bounty hansıdır bu? İçində 12 dənə roll, belə kuxna kağızı, belə deyək, salfetkası 25 dollar, içində 12 dənə. Belə uzun-uzun olanlardan. Belə şeylər də göstərir. Məsələn, bu qab yumaq üçündür, deyəsən. Bunda qiyməti 11 dollardır. Gəlin, ət məhsullarını elə şeylər də göstərim. Birinci, məsələn, burada belə hazır krevetkalar var. 15 dollara bu boyda. Nə qədədir? 1.6 pound. 800 gram belə. 800-dən az olar. 1.6 artısa 700, 680-700 pound. Belə.
Belə-belə hazır ətlər var, bilmirəm nədir, biz bunları heç almamışıq. Deyəsən, hazır olunmuş ətlərdir artıq. Burada belə hazır salatlar var. Amerikalılar da ölürlər də hazır şeylərdən ötürü. Gəlin onlardan da bir ikisini göstərim. Məsəl üçün, Chicken Alfredo $18 bu boyda. Yəni, yekə bir porsiyadır. $17 bu nədir? Raviola. Okey, belə steak kimi ətlər, məsəl üçün. Ətdən ətə də fərq var əlbəttə ki, məsəl üçün bu 3.7 pound, 2 kiloya yaxın, 1 kilo yarım ardasa və $48. $65 belə. Düzdür, ətdən ətə, yəni dediyim kimi fərq var, yəni $43. Özünüz baxın, yəni təxmini. İndi siz, mənə də başım çıxmır, adətən yoldaşım almaz alır əti, seçir. Mən adətən yeməklə məşğul oluram. Sonra da belə məsəl üçün. 3.8 pound $50. Belə laylay ətlər $63. Belə farşlar da var. Üçü bir yerdə, yəni çəkilmiş ət bu boyda, belə gördüyünüz 3 dənəlik $25. O da 6.2 pounddur. Təxmini 2-yə bölsək 3 kiloya yaxın belə. Belə krablar fason var. Məsəl üçün bunlar bahadır. Biz heç almamışıq əslində. $65. Məsəl üçün belə lobsterlər var, $62 bu boyda. Yəni, görürsünüz, bütün belə porsiyalar yekədir, ona görə də nisbətən ucuzdur burada. Yəni, sərf edir burdan alış-veriş etmək, belə deyim. Və bundan biz alırıq, deməli, $20-dır. 2 dənə belə lasos, salmon. Salmon da zəvzəndə deyəsən, ətidir, $21. Dediyim kimi, görürsünüz, burada hər şey, kolaya baxın, 35 dənəlik kola. $17, $0.69. $18, $35 belə kola. Kola Zero, butulka kola, kola Pepsi, hər cürə yanı var öz yerində. Pepsi, Sprite, Red Bull'lar. Məsəl üçün, belə pack Red Bull içində, neçə dənədir bu? 24 dənə. İçində 24 dənə Red Bull, $37 belə. $25, məsəl üçün 20 pound, haradasa 10 kiloya yaxın basmati düyüsü de bu boyda. Bu boyda bir şey. Nutella içində 2 dənə bu boyda böyükdən. Deməli, qiyməti də $14. Oreo içində 12 dənə pack $12. Yəni, biri $1 düşür. Bunlar biz sizdə snacklər üzrə profesionallar. $6 bu boyutda Lays. Party size gelir. Bunlar çox böyükdür. Və yaxud içində 54 dənə bag olan belə Lays. $24. Hər cür snack var da burada. Yəni, təsəvvürüzə nə gətirə bilirsinizsə, hər şeydən snack eləyiblər bu insanlar. Ha, bu da yeri gəlmişdən. Çox dadlıdır. Popcorndur. Neçədir bu? $6 bu boyutda. Cashew. Nə qədədir? 1.1 kilogram. $15. Növbəti xərc avtomobilə, yəni maşına olan xərcdir və inanmayasınız, amma bu maşını mən onlayn almışam. Deməli, mən ümumiyyətlə maşından başım çıxmır və maşın alanda iki dənə vacib kriteriya var idi mənim üçün. Birincisi, dözümlü olması, ikincisi də ki, vidi normal olması, yəni çox eybəcər olmaması. Və iki maşın arasında qalmışdım, Honda Accord və Toyota Camry. Toyota Camry'nin interiyeri xoşuma gəlmədi, ona görə son qərar elə Honda Accord oldu. Bu 2016-cı ilin Honda Accordudur, sport trimində və bunun qiyməti mən alanda $20,000 idi. Saytda gördüm, onlayn sifariş elədim və bir həftə ərzində maşını gətirdilər, çatdırdılar evə. Elə evdə də sənəd sünnətlərə imza attım, yəni qol çəkdim və maşın qaldı məndə. Maşını kreditdən almışam, dediyim kimi qiyməti $20 idi və üstünə vergi və xidmət haqqı falan gələndən sonra elədi $23,000 və həmin qiymətdən 6000 öncədən ödəniş elədim, yəni burada down payment deyirlər. Qalan məbləği isə 66 ay müddətinə böldük və aylıq $344 ödəyirəm. Həmin o aylıq ödənişdən başqa hər ay $156 sığortaya pul ödəyirəm. Ondan başqa hər 5000 mildən bir maşını servis aparmaq lazımdır və sonuncu dəfə $240 ödəmişdim və 5000-i təxmini 6 aya sürürəm, onu da 6 aya böləndə edir $40. Ondan başqa ayda haradasa bir dəfə maşını yuduzdurmağa aparıram, bu da təxmini $10 edir. Qaldı benzin, benzinə isə həftəlik haradasa $70-80 gedir və aylıq bu təxmini $300 edir. Okey, gəlin sizə maşını aldığım saytda göstərim. Maşını Shift-dən almışam, shift.com.
Ama başka saytlar da var. Mesela son var Carvana. Var Carfax, yayın keçdim siz. Carfax'dan da Carfax ümumiyyətlə maşınlar tapır. Ama yani burada baka bilirsiniz. Ben Shift'ten almışam. Demeli, ben aldığım Honda Accord'u. Yani yazıq Toyota Corolla tutaq ki. Toyota Corolla. 2013-cü ilin 9950'ye 130 min mil yürüyüşlə, probeqlə, yürüyüşdür de deyəsən, probeq Azərbaycan dilində. Ya da gəlin belə gerek, burada öz göstərdiklərinə baxaq. Shop Cars, burada sırası filtrlər olmalıdır. Gəlin price koyaq, tutaq ki 15 mindən tutaq ki 25 minə kimi. Misal üçün. Okay, apply filters. Baxınız, 2014'ün BMW'si 21.750'ye, 2014'ün Mercedes 2.5 CLA 17.950'ye. Baxınız qiymətlərə burada. 2013'ün Porsche'si 49-50 min yürüyüşlə 58 min dolara. Veyahut niye musun Porsche göster? Ne aktarsan sıra zaman göster. Nissan Sentra 2017 13.600 dolara. Növbəti xərc tibbi sığortadır. Deməli, bu tibbi sığortanın pulu əvvəlcədən maaşdan tutulur. Amma yenə də deyim ki, xəbəriniz olsun. Normal şirkətlərdə işləyirsinizsə, həmin şirkət sizin sığortanın bir hissəsini ödəyir. Yəni, biz istifadə etdiyimiz sığortanın qiyməti təxmini 1200 dollardır aylıq. Amma biz 450 dollar veririk. Burada hər şey daxildir. Yəni, göz, diş, can həkimi, yəni terapevt hamısı daxildir. Yenə də ona baxmayaraq, siz əgər həkimə gedirsinizsə, əlavə ödənişlər olur. Ümumiyyətlə, burada səhiyyə sistemi biraz qəlizdir. Yəni, indi o barədə ətraflı danışmayacağım. Əgər maraqlıdırsa, şərh hissəsində yazın, o barədə də video çəkim. Növbəti deyəcəyim xərc, yaralı yerim, siqaretə və tütün məmulatlarına xərclədiyim pullardır. Təəssüf olsun ki, mən siqaret çəkən adamam. Düzdür, bu ildə hələ ki çəkməmişəm. Bugün ayın 9-udur, çalışıram, tərgidim. Ümumiyyətlə, elə bir adam tanımıram ki, desin siqaret çəkirəm və tərgitmək istəmirəm. Və keçən aylarda siqaretə aylıq təxmini 400 dollar pul vermişəm. Deməli dostlar, növbəti xərclərdən biri də yeməkdir. Yəni fast food, sifariş eləmək, evə çatdırılma və restoranda yeməkdir. Və bu kateqoriya bizdə təxmini aylıq 300 dollar xərc çıxır. Onun 100 dolları təxmini gedir restoranda yeməyə. Ayda bir dəfə harasa çıxsan eləsən təxmini 100 dollar gedir. Yeri gəlmişkən shortlarda həmin videoda var. Türk restoranına getmişdik. Və ondan əlavə bu sifarişlərə, fast foodlara təxmini ayda 200 dollara yaxın pul çıxır. Elə bir yerdə yan gedək McDonald's-dan nəsə sifariş edək. Drive-thru-dan. Yəni burada bilirsiniz drive-thru çox məşhurdur. Yəni maşından keçirsən, saxlamırsan, düşmürsən içəri. Gidək həm bir yerdə qiymətlərə baxaq, həm də nəsə bir şey yeyək. Hi, can I get one McChicken, one McDouble and medium Coke, please? No, that's all. Thank you. Okay, sifarişimizi verdik. Bir dənə McChicken, yəni Azərbaycan dilində desək chicken burger. Burada chicken burger'a McChicken deyirlər. Bir dənə McDouble. Bu da cheeseburger gibi bir şey kimdir. Prosto iki tane kotleti var içinde. Bir tane de orta kola. Ödeniş deliye. Siparişimizi de götürek. İlə Amerikan sayağı da bir yerde saklayıp burada yiyerek. Hi. Can I get a receipt, please? Thank you very much. You too, bye bye. Okay, çeki de aldım, adətən almırdım, sadəcə qiymətləri göstərməkdən ötürü, bilmirəm. Belə göstənir yoxsa yox. Belə gəlin oxuyum da ondansa. Deməli, bir dənə McChicken 2.49, McDouble 1-ə, çünki bir dənə McChicken alana McDouble 1 dollar olur. Gözümdən bunları götürək. Hi. Thank you. Thank you very much. Have a good night.
Okey. Ha, qiymətləri deyirdim. Makdabl 1'e, çünkü yine deyirəm, Makçik Nalan'a Makdabl 1 dolar olur. Ve orta kodu 129, cəmi 478, üstüne tax falan malan, servis mervis ve cəmi elədi 5 dolar 23 sent. Gidip bir yerde saxlayaq, bunu tez bazar yiyək, sonra da yolumuza devam edək. Ondan sonra paltara xərclənən pullar. Paltarın qiyməti burada baha deyil, yəni aldığın pul müqabilində çox ucuz başa gəlir paltarlar. Belə deyək, yəni qiymətləri sizə çalışacağım göstərim, bilmirəm vaxt çatacaq yoxsa yox, çalışacağım göstərim, amma belə deyim də, bir dənə t-shirt 20 10 dolar, 15 dolar, bir dənə şal var 25-30 dolar, bir dənə hoodie, yəni məsəl üçün bunu bilmirəm 60 dolar almışam, neçə almışam, 50 dolar, 60 dolar, 40 dolar, baxır hardan alırsınız. Yəni belə qiymətlərdir və mən gördüyünüz kimi ancaq qara kapşonda oluram. Uşaq üçün biz çox paltar alırıq və aylıq təxmini 200 dolar paltarlara pul veririk. Evdə üstündən atmağa bir şey. Budur görürsən, 2 behar. Hə, 2 behar, 2 behar, 9 dolara, 10 dolara yani. Ev uşaqlar üçün paltar belə. Deməli, neçədən uşaq üçündür bu? Neçədən uşaq neçədən? Pəkdi bilmirəm. Amma 9 dolardır. Yəni ki, bir dənə ya iki dənə var. Setdir, bir dənədir. Hə, bir dənə setdir 9 dolara. Evdə geyinmək üçün şal var, iki dənə içində belə 16 dolara. Calvin Klein alt paltarları 20 dolara. Qadınlar üçün də var, elə eyni qiymətlər demək olar. 15, 16. Kurtkalardır belə 30-40 dolara. Yəni burada belə 19 dolara da var, nəsə orada jacketdə hansısa, yəni ki, aralıqda itibdir, bilmirəm. 5 dənə cüt çorab 8 dolar 49 sent. Uşaq paltarlarıdır. Böyle kurt kafasan. Biz hət papaqla bir yerde 13 dolara. Ayaqqabılar 24 dolar, 9 dolar, Puma 32 dolara bunlar. Bir şey daha bunlar. Növbəti kateqoriya aylıq kreditlərdir. Yəni kreditlər deyəndə burada telefonlar, planşet, saatlar, daha çox Apple məhsullarıdır. Yəni onlara aylıq ödədiyim pullardır. Təxmini aylıq 200 dollar ümumilikdə pul ödəyirəm onlara. Deməli 2 dənə telefondur, 1 dənə planşetdir, 2 dənə saatdır, 2 dənə qulaqlıqdır. Sonra nə var? Planşetin qələmidir. Yəni hamısı bir yerdə aylıq hardasa 200 dollar pul ödəyirəm. Yeri gəlmişkən, Amerikada çoxlu pul gedən şeydən biri də matrasdır. Yəni burada kravat, biz bildiyimiz kravat kimi deyil. Kravatın frame-i, yəni qıraqları ayrı satılır və matras ayrı satılır. Gördüyünüz kimi burada matras, fərqli-fərqli matraslardır və qiymətləridir. Məsəl üçün, bu 269 dollara. Bu endirimlə 479 dollara. Yəni doğrudan çox bahadır. Matraslar, yaxşı matraslar bahadır. 400 dollara endirimlə. Orada bir de var 549 dolara. Böyle böyle matraslardı. Demeli 43 diagonal LG 300 dolara. 50 diagonal Samsung 380 dolara. 50 LG 350 dolara. Yani ki bunların hamısı Smart TV'dir. İndi ümumiyyətlə Smart TV olmayan televizorlar var. Bilmirəm. 55 Samsung QLED 750 dolara. Sonra nə var? Qızıl şeylər də var, amma bunların yəni baxın bilmirəm mən başım çıxmır. Baxın bahadır, ucuzdur bilmirəm. İşte bu boyda məsəl üçün 86 ekran 1200 dollara. 85 Sony 2300 dollara. Yəni hər qiymətə var. Nə istəsəz hər qiymətə var. iMac 24 ekranlıq bu 1249 dollara, 1250 dollara. M1 çiplə 16 RAM, 256 SSD. Yox, bu 16 nüvəli prosesordur, 8 GB RAM. Elə bildim bu RAM-ıdır. Sonra, yəni burada konfiqurasiyasından fərqli olaraq qiymətləri fərqlənir. 1400, nə bilim. New Mac Mini, hə, bu Mac Mini budur, 699-a. Belə qiymətlər, sonra məsəl üçün MacBook-lar Air. Baxın olsun özünüz. Belə belə
MacBook Pro 16'lıq, 512 SSD, 10 nüvəli prosesor, 16 ekran, şey hanı bəs, hə, GPU 16 RAM, 2099 dolları. Ondan başqa çalışırıq ailəlikcə ayda bir dəfə harasa gedək. Nə bilim, keçən ay məsəl üçün qış festivalına getmişdik, ondan qabaq zooparka getmişdik və yaxud hansısa muzeyə gedirik və orada hər yerdə bilet alırsınız. Yəni, belə deyək, əyləncə kateqoriyası kimi götürmək olar bunu və buna təxmini ayda 100 dollar xərcimiz çıxır. Ondan başqa mənim qadjetlərə və texnologiyalara böyük həvəsim olduğu üçün ayda bir qədər pul mənim, belə deyim, hobbilərimə gedir. Bu, yəni həm çəkiliş üçündür, mikrofondur, drondur, GoPro-dur, yəni belə-belə şeylərə. Ondan başqa evə də bəzən nəsə alırıq, toaster, mikser, yəni belə-belə şeylər. Onlara da təxmini ayda 150 dollar xərcimiz çıxır. Son iki kateqoriyamız qaldı. Birincisi gigiyena və təmizlikdir, yəni bərbərə getmək və yaxud hansısa bir gigiyena məhsulları almaq. Buna təxmini ayda 100 dollar xərcimiz çıxır. Protein, 5.5 kiloluq protein. Endirimdən 50 dollara. Pampersler, məsəl üçün 2-3 yaşa 42 dollara. Belə. İçində neçə dənədir görəsən? 116 dənə. Sonra nə var? Diş pastası belə pəkdə məsəl üçün. İçində 5 dənə. Biz gələndə bundan almışıq, hələ qutarmayıb. 26 dollardır. 10 dolları içində 8 dənə. Belə normal da şotkalardır. Yəni deyim ki, pis şotkalardır. Yox, 10 dollara. Şampunlar, bu boyutda Head & Shoulders 1.18 litr 14 dollara. Və sonuncu, hansısa bir xidmətlərdən, hansısa bir tətbiq etmələrdən, yəni pullu tətbiq etmələrdən istifadə üçün ayda harcısı 100 dollarımız çıxır. Yəni bu Netflix, Dropbox, Spotify, belə-belə şeylərə, nəzrin üçün, məsəl üçün bəzi applicationları almışıq, onlara haradasa aylıq 100 dollarımız çıxır. Sonda bütün bu rəqəmləri üst-üstə gəldikdə cəmi 7150 dollar edir. Burada bir yerdə sizə diaqram da düzəldəcəm, göstərəcəm hansı kateqoriya, hansı faizi tutur, yəni büdcədən hansı faizi tutur ki, daha aydın başa düşəsiz. Və bir daha onu qeyd edim ki, bura ən bahalı yerlərdən biridir və əgər siz digər ştatlara köçməyi düşünürsünüzsə, bilin ki, qiymətlər bura qədər yüksək olmayacaq. Belə, videonu bəyəndinizsə, like etməyi, kanala abunə olmağı unutmayın. Fikirlərinizi şərh hissəsində yazın. Bütün şərhləri oxuyuram. Özünüzdən müğayət olun. Hələlik.